İqtisad Üniversitetini bitirmişəm, qida məhsulları üzrə mühəndisliyi. Bir gün yaxınlarımın biri söylədi ki, Asorta şirkətində, telesatış mərkəzində işçi axtarırlar. Müraciət elədim və seçildim. Asorta iş həyatımda yeni bir dönüş nöqtəsi oldu. Asorta şirkətin seçmə səbəblərimdən biri də iş prosesində fiziki qüsurlu insanlara yer verməsidir, bizə etibar etməsidir. Belə şirkətlər daha çox olarsa, həyatımız daha da rahat olar. İş yoldaşlarımla münasibətim çox yaxşıdır, hər zaman məni dəstəkləyirlər. Niyə mən deyə heç düşünməmişəm? Allah bilir nə edir. Bəlkə də həyatım başqa cür olsaydı, başqa bir adam olardım.